Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri. Növbəti super təmirli bir mənzildə siz qarşınızdayıq. Super təmirli əşyalarla birlikdə satılan möhtəşəm bir mənzildir. 3 otaqlı 138 kvadrat ümumi sahəyə malik bir mənzil. Tam təmirlidir. Ev sahibi yeni bir mənzil alıb, əşyalı bir mənzil alıb. Ona görə də bu mənzili tam əşyalarla birlikdə satılır. Yəni mənzilin qiymətinə əşyalar da daxil, yəni əlavə olaraq qiymət üzərinə gəlinməyib. Qiymət mənzilin qiyməti nədirsə, bazar qiyməti nədirsə üzərində əşyalar da daxildir. Mənzildə qalan əşyaları və çıxan əşyaların hamısını mən sizə qeyd edəcəm. Xahiş olunur təqdimatdan öncə kanalımıza abunə olub videomuzu da bəyənməyi unutmayın. Bu sayede siz həm dəstək olacaqsınız, həm də satışda olan mənzildən dərhal xəbərdar olacaqsınız. Sona qədər izləyin bu möhtəşəm mənzili. Yəni bu mənzilə baxmadan mənzil almaqda seçim etməyin. Yani çox gözəl bir mənzili sizlərə təqdim edirik. Keçək mənzilimizin təqdimatınıza. Mənzilimiz harada yerləşir? Badamdarda Oxford məktəbinin düz yanında yeni tikili bir binanın 13-cü mərtəbəsindədir. Giriş qapımız burada yerləşir. Giriş qapıdan mənzilə daxil olur. Belə bir gözəl dəhliz foye sizi bizi qarşılar. Baxın, girişdə sağ tərəfdə böyük ölçüdə quraşdırılmış qardrob hissəni görürsüz. Üst geyimlərinizi, artıq əşyalarınızı bura rahatlıkla yerleştirə biləcəyiniz ölçüdədir. Baxın, həqiqətən də çox böyük ölçüyə malikdir. Yelçəkər skvaznoy bir mənzildir. Həm binanın həyət istiqamətinə, həm də şəhər istiqamətinə gözəl görüntüsü var. Mən buradan göstərim. Bura mənzilimizin möhtəşəm geniş bir zalı yerləşir. Burada böyük yataq otağı, orada mənzilimizin mətbəxi, qardrob hissəsi və sanitar qovşağı yerləşir. O tərəfdə isə mənzilin uşaq yataq otağı yerləşməkdədir. 3 eyvanımız var mənzilin yataq otaqlarından, mətbəxindən eyvanıza çıxışımız mövcuddur. Burada isə mənzilimizin mənim ən çox bəyəndiyim qonaq otağıdır. Tam əşyalar qalır burada, buradan heç bir şey götürülmür. Yalnız mənzilin, yəni ev sahibinin musiqi stereosu var, yəni bunlar var. Bunlar götürəcək. Qalan gördüyümüz bütün mebel dəstləri, televizor olsun, çılçıraq olsun, pərdələr olsun, bahalı və keyfiyyətli kondisionerlər olsun, yəni bunlar hamısı mənzildə qalacaq. Kifayət qədər də geniş ölçüyə malik qonaq otağımız var. Baxın, kvadrat şəkildədir. Bütün əşyalarımız rahatlıqla yerləşdirilib. Yəni 138 kvadratın ölçüsünə uyğun olaraq geniş bir zalımız mövcuddur. Burada belə bir şaxta babamız da var. Baxın, əziz izləyicilərimiz, gözəl bir qonaq otağımız. Yəni burada rahat gəldiniz, əyləşdiniz, yəni geniş bir zalımız, əyləşdik belə və televizorumuza rahat şəkildə baxa bildik. Yenidən qaydırıq mənzilin gözəl koridor hissəsinə. Burada mənzilimizin birinci yataq otağı yerləşir. Baxın, görürsünüz proyekt necə gözəl bir proyektdir. Geniş, kvadrat şəkildə, yəni dar uzun otaqlar deyil. Burada da gördüyümüz mebel, yəni dəstləri də mənzilə qalacaq. Çox bahalı və keyfiyyətli mebellərdir. Sifarişlə xaricdən gətirilmiş mebellərdir. Yataq otağımızdan eyvanımıza çıxışımız var. Cam balkonla bağlanmış eyvanlarımız mövcuddur. Döşəmə parketdir, bahalı və keyfiyyətli parketdir. Burada kondisionerimiz var. Yəni heç bir şey gətirməyə ehtiyac yoxdur. Mənzilin yalnız mətbəxində stranlı aparatlar var. Soyuducu, paltar yuyan və qab yuyan var. Onlar çıxacaq. Qalan bütün əşyalar mənzilin qiymətinə daxildir. Baxın. Belə bir paxlavalı güzgülü işləmələrimiz mövcuddur. Burada mənzilimizin qardrob hissəsi yerləşir. İstəyən şəxs olarsa mənzili bu qardrob hissəsini sanitar qovşağı kimi istifadə edə bilər. Yəni ev sahibi sanitar qovşağı kimi deyil də qardrob kimi, saxlanç kimi istifadə edir. Artıq əşyalarını bura yerləşdirir. Binamızda qaz ışıq təminatımız da fasiləsizdir. Otaqlarımızın istilik sistemi, fərdi sistem, kombidən istifadə olunur və bataryalar tam şəkildə, yəni gördüyünüz kimi yerləşdirilir və işlək vəziyyətdədir. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Sanitar qovşağı aksesuarlarımızla təmin olunmuşdur.
Burada mənzilimizin kiçik yataq otağı yerləşir. Baxın, belə bir gözəl uşaq yataq otağımız mövcuddur. Burada da tam olaraq əşyalar gördüyümüz kimi yerləşdirilib, hazır şəkildədir. Uşaq yataq otağından da eyvanımıza çıxışımız var. Baxın, bu eyvanımızı cam balkonla düzəlib, əlavə şkaflar yerləşdirilib. Yəni, gün düşən mənzildir, qarşısında heç bir maniyyə kəsmir. Orta mənzildir, skvazinoydur. Baxın, skvazinoy budur. Həm binanın həyətinə, həm də çölünə yel çəkər istiqamət nədir? Burada isə mənzilimizin gözəl və geniş mətbəx hissəsi yerləşir. Həmçinin mətbəximizdən də eyvanımıza çıxışımız var və burada kondisioner. Tam hazır bir mənzildir. Bu eyvanda sizə qismən göstərir. Burada da eyvanımız cam balkonla yığılıb, kombimiz orada yerləşdirilib. İndi isə keçək mənzilimiz haqqında ümumi məlumatı və mənzilin qiymətini qeyd edəcəm izləyicilərimiz. Yəni bu mənzilə baxmadan seçim etməyiniz, yəni düzgün deyil, onu qeyd edək. Mənzilimiz Badamdarda Oxford məktəbinin yanında, yeni tikili binanın 13-cü mərtəbəsində yerləşir. 138 kvadrat ümumi sahəyə malikdir. Əşyalarla, mebelləri ilə birlikdə satılır. Yalnız baxın, burada paltar yuyan, qab yuyan və soyucu çıxacaq. Qalan bütün evdə gördüyümüz bütün əşyalar, yəni videoda gördüyünüz bütün əşyalar mənzilin qiymətinə daxildir. 138 kvadrat ümumi sahəsi var. Qazı su işığı daimidir. Sənədi kupça çıxarış texniki pasportdur. Mənzilin başlanğıc olaraq qiyməti 288 min manatdır. Daha dolğun və ətraflı məlumat üçün qeyd elədiyimiz nömrələ əlaqə saxlayıb mənzilə əyani şəkildə də baxa bilərsiniz. Buyurun, sağ olun, növbəti çəkilişdə görüşənədək Allah alana və satana xeyir versin.